Siyazende İcra nümayəndəsinin müavini Dəniz Salihəndə keçinir. Preferansız haber verir ki, hadisə bugün Xəzər Dənizinin Siyazən rayonunun Zarat kəndində keçən hissəsində sahildə qeydə alınıb. Belə ki, Siyazən İcra Hakimiyyəti başçısının Beşdam kənd İcra nümayəndəsinin müavini 46 yaşlı Cabbar Cəmal oğlu Cabbarovun dəniz kənarında meydi tapılıb. Onun ürək tutmadan vəfat etdiyi ehtimal edilir. Hadisə yerinə polis və prokurorluq əməkdaşları gəlib. Siyazən rayon prokurorluğunda araşdırma başlanılıb.